Hürmet kanalımız sizler, herkes salamlayır. Bugünlerin Ertezesi Bey'in ölümünden bir fikir keçir ve bunun münasibetle Azərbaycan Xalq Cəbhəsi ve Milli Şura Ertezesi Bey'in mezarını ziyaret edir ve siz hazırda hemen görüntüleri canlı şekilde izleyirsiniz. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Errahmanirrahim. Maliki yevmiddin. İyyake na'budu ve iyyake nesta'in. İhdinas sıratal mustakim. Sıratal lezine en'amte aleyhim. Gayril mağzubi aleyhim veleddallin. Bismillahirrahmanirrahim. Kul huvallahu ehad. Allahus samad. Lem yelid ve lem yulad. Ve lem yekun lehu kufuven ehad. Allahümme salli ala Muhammed. Çok sıkılaşın, herkes öyle dursun. Fatih Rehber, kabaka çok gelmiyor. Rehbellahu men deri'el Fatihetine as-salavat. Allahümme s-salavat. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Errahmanirrahim. Melik yevmiddin. İyyâke na'budu ve iyyâke nesta'in. İhdine sırâta'l mustakîm. Sırâta'l lezînen amte aleyhim.
غير المغضوب عليهم ولا الضالين. بسم الله الرحمن الرحيم. قل هو الله احد، الله الصمد، لم يلد ولم يولد ولم يكن له كفوا احد. اللهم صل على محمد وعلى آل محمد. الله رحمه Hörmətli xanımlar, hörmətli bəylər. Bugün Azərbaycan Milli Azadlıq Hərəkatının lideri, Azərbaycan xalqının ilk dəfə özü tərəfindən seçilmiş prezidenti Əbülfəz Elçi bəyin əbədiyyətə qovuşmasının 22 ilindən sonra onu xatirəsini hörmətlə anmaq üçün məzarı başındayıq. Allah rəhmət eləsin. Əbülfəz Elçi bəyi zaman bizdən ayırdıqca bir həqiqət daha da qabarıq şəkildə görünməkdədir. O həqiqət ondan ibarətdir ki, illər gəlib keçir, Əbülfəz Elçi bəylə bağlı həqiqətlər daha qabarıq görünməyə başlayır. Xırda iradlar, dedikodular tarixdə qalmır. Tarixdə böyük işlər qalır. Və həmin o böyük işlər Əbülfəz Elçi bəyin adını tariximizə şərəflə yazır. İllər keçir, bir həqiqət hər zaman təsdiqini tapır. Bu ölkədə İki böyük şəxsiyyət var ki, böyük Məhəmməd Əmin Rəsulzadə və onun ardıcılığı olan Əbülfəz Elçi bəy, onların doğum günlərində Azərbaycanda yüz minlərlə insan o günü xoş gün kimi, uğur kimi qeyd edir, sevinir və o böyük şəxsiyyətlərin dünyadan köçdükləri günü də hüzünlə, hörmətlə anırlar. Bu, böyük bir şərəfdir və xalqımızın qədir bilənliyinin ölçüsüdür, nəticəsidir ki, məhz Azərbaycan dövlətinin qurucusuna və sonra da o dövlətin müstəqilliyinin bərpasına rəhbərlik etmiş böyük tarixi şəxsiyyətlərə bu şərəfi yaşatmaqdadır xalqımız. Zaman keçdikcə, Əbülfəz Elçi bəyin daha yaxşı dərk olunması, daha yaxşı anlaşılması həm də onunla bağlıdır ki, zaman keçir və insanlar digər alternativləri görürlər. Azərbaycanlıların yaxşı bir aforizmi var axı. Pisi görməsən, yaxşının qədrini bilməzsən. Bəli, zaman vardı ki, biz çox maksimalist idik. Hər şeyi bir andaca istəyirdik Əbülfəz Elçi bəydən. Sonra o hər şeyi bir anda təklif eləyənlər gəldilər və Azərbaycan xalqı ondan sonra 29 ildə elə şeylər gördü ki, Əbülfəz Elçi bəyi daha yaxşı anlamağa və qiymətləndirməyə hazır oldu. Bəli, biz görəndən sonra, müqayisə edəndən sonra Əbülfəz Elçi bəyi daha yaxşı anlamağa başladıq. O zaman isə çox təəssüf ki, bütövlükdə xalq olaraq hamılıqla yəqin ki, təcrübəsizlik etmişdik. Uzun zaman Azərbaycanda dəbdə oldum. Əbülfəz Elçi bəyi, onun komandasını təcrübəsizlikdə ittiham etmək maraqlı idi. Əbülfəz Elçi bəy dövlət idarə etmə təcrübəsini harada öyrənməli idi? Axı, o bir dissident idi. O, sovet sisteminə qarşı idi. Yüz minlər sovet totalitarizminə boyun əyəndə o mərd-i mərdanə bu quruluş dağılacaq deyib gedib həbsxanalarda yatırdı. O necə dövlətçilik təcrübəsi keçəcəkdi? Bəs biz özümüz xalq olaraq, cəmiyyət olaraq nə qədər o dövrün çətinliklərini düzgün başa düşürdük? Mən hərdən fikirləşirəm ki, illər keçdikcə xalqımızın Əbülfəz Elçi bəy sevgisinin, rəğbətinin artmasının bir səbəbi də peşmançılıq hissidir. Açıq ifadə olunmayan bir üzrxahlıq hissidir.
Əksəriyyət indi fərqindədir ki, vaxtında biz bu böyük şəxsiyyəti nə anlamışıq, nə dəstək olmuşuq, nə də onu yetərincə qiymətləndirə bilməmişik. Nəyə görə? Bu qənaətə gəlirəm mən. Çox ağır bir zamanda Əbülfəz Elçibəy Azərbaycan dövlətini idarə etməyə başlamışdı. Savaş gedirdi, amma Elçibəydən əvvəlki hökumət ordunun qurulmasına imkan verməmişdi. Ordu savaşa-savaşa yaradılırdı, amma biz də o zaman özümüz də təcrübəsiz olduğumuza görə bir cəmiyyət olaraq tələb eləyirdik ki, bu nədir? Gündə bir kənd alınır. Niyə görə onu birdən, 20-si birdən alınmır? Biz təmkin göstərmirdik. Bizə az görünürdü o zamanki uğurlar. Biz gedib Xan kəndinin 8 kilometrliyinə çıxmışdıq. Qarabağın 48%-ni azad etmişdik. Amma içəridə böyük bir etiraz vardı. Niyə görə belə lənk? Niyə bəs Xan kəndinin özü azad edilməyib? Həmin o maksimalist tələblər vardı. Boş büdcə ilə hakimiyyətə gəlmiş şəxs müəllimlərin əmək haqqını 3 dəfə artırırdı. Təhsil islahatı aparırdı. Təhsil haqqında qanun qəbul edib universitetlərə muxtariyyət verirdi. Tələbə qəbulunda test sistemini tətbiq eləyirdi. İnqilabi dəyişikliklər eləyib minlərlə korrupsiyaya, rüşvətə öyrəşmiş, alışmış, həmin o qəbullardan pul götürmüş insanları özünə qarşı yönəldirdi. Amma biz də haradasa hansısa bir məmurun vəzifəsini yerinə yetirməməyini böyük problem eləyirdik. Hansısa bir polis nəfəri görmüşük. Hansısa bir icra başçısı görmüşük, hansısa bir nazir görmüşük ki, o vəzifəsini tam yerinə yetirməyib. Nəyə görə bizə belə gəlirdi ki, hər şey bir anda olacaq? Bizi niyə görə təxmin eləmirdi? Bizi niyə görə tam olaraq qani etmirdi bu görülən işlər? Əbülfəz Elçibəy həmin o boş xəzinə ilə savaşa-savaşa odun alovun içərisində asaylı xalqlarla, milli azıqlarla bağlı fərman qəbul eləyir. Onların dərsliklərini çap elətdirir, mədəniyyətlərinin inkişafı üçün vəsait ayırır, mədəni muxtariyyət üçün onlara ofislər ayırır, amma bizə yenə də yetmir. Biz yenə də maksimalist tələblərimizdəyik. Biz hər şeyi bir anda istəyirik. Əbülfəz Elçibəy öz demokratik imicindən istifadə eləyir. Bütün dünyada Ermənistanı sıxışdırır. Rusların, o zamanki Rusiya rəhbərliyinin açıq dəstəyi ilə Kəlbəcər işğal olunanda qısa müddətdə BMT Təhlükəsizlik Şurası bir mənalı Azərbaycana dəstək qətnaməsi qəbul edir. Ermənistana 2 ay vaxt verirlər torpaqları qaytarmağa. Amma biz yenə də razı deyilik. Niyə 2 ay? 2 günə qayıtmalıdır. Və qiyamçılara, siyasi, fürsətçil, dələduzlara şans tanıyırıq. Bax, bunun peşmançılığını mən hiss eləyirəm xalqımızda. Biz o zaman Əbülfəz Elçibəyi bu qədər çətinliklərin içində Rusiya kimi imperiyanın ordusunu tək başına üzərinə risk alaraq ölkədən çıxaran adamı biz layiqincə dərk eləyib ona haqq etdiyi dəstəyi vermədik. Əbülfəz Elçibəyin bircə ildə etdiyi islahatların sayı hesabı yoxdur. Yaşlı və orta nəsil xatırlayır. SSR-nin dağılması nəticəsində iqtisadiyyat batmışdı. Bütün iqtisadi əlaqələr hamısı donmuşdu. 8-ci ayın ərzində iqtisadi tənəzzülə son qoyuldu. Bütün keçmiş Sovet məkanında iqtisadi böhranı birinci Əbülfəz Elçibəy hökuməti durdurdu və aprel ayından başlayaraq artıq inkişaf başladı. 35 qanundan ibarət iqtisadi paket qəbul olundu. Bütün dünya Azərbaycandakı islahatların sürətinə təəccüblə baxırdı. Amma bizi qani eləmirdi. Biz hamısını bir andaca istəyirdik və bizə nağıl danışanlara, pencəyimi atıb çiynimə gəlib Qarabağı bir andaca həll eləyəcəm deyənlərə inandıq. Biz asan qələbə istədik, asan rifah istədik. Qurduğumuz demokratik hökumətə sahib çıxmadan boş vədlər verənlərə inandıq. Və ona görə biz onun xalq olaraq peşmançılığını çəkirik. Mən bugünkü Əbülfəz Elçibəy sevgisinin, rəğbətinin artmasında bu faktoru çox aydın şəkildə görürəm. Bəli, biz xalq olaraq o peşmançılığı hiss eləyirik. Çox uzun zaman deyildi. Əbülfəz Elçibəy xalqa müraciət etməyinmiş. Ola bilsin ki, bəlkə israrlı etmədi o müraciət, amma etmişdi. Mən şəxsən o, həmin o mitingin təşkilatçılarından biriydim. Prezident aparatının qarşısına 10 min adam gəlmişdi. Bəli, azadlıq meydanına toplaşmış 100 minlərin
iktidara getirdiği bir hükümetin başçısına bilə-bilə ki, o bu xalqın sevdalısıdır. Onun evinə haram manat girməyib. Amma bircə ildən sonra tələsdiyimiz üçün, hər şey bu anda, bu saatda, bu gündə olsun dediyimiz üçün və siyasi dələduzlara inandığımız üçün, aldandığımız üçün bir ildən sonra ona dəstək olmaq üçün cəmi 10 min nəfər insan çıxdı meydana. Bəli, dövlət çevrilişi şəraitində 10 min nəfər böyük bir qüvvə deyildi. Azərbaycan ictimaiyyəti o zaman baş verənlərin məsuliyyətini layiqincə hiss eləməmişdi. Və biz bunun altını çox uzun müddət çəkdik. Bəli, bunun peşmançılığını Azərbaycan cəmiyyəti yaşayır. Amma indi Əbülfəz Elçibəy dünyasını dəyişəndən 22 il keçəndən sonra ölkədə 29 il ərzində avtoritarizm ailə hakimiyyəti davam eləyəndən sonra sadəcə peşman olmaq kifayətdirmi? Yox, yəqin ki. İndi biz həmin o başımıza gələndən, o yaşadığımız müsibətdən nəticələr çıxarmalıyıq ki, təkrarı olmasın. Ona görə də Əbülfəz Elçibəyin yolunda olduğunu bəyan eləmək azdır. Əbülfəz Elçibəyə rəğbətlə yanaşdığını iddia eləmək azdır. Böyük Rəsulzadənin Əbülfəz Elçibəyin yolunda olduğunu israrla hər fürsətdə ifadə eləmək yetmir. Həm də Azərbaycana müstəqilliyi biz gətirdik. Demokratiyanı da biz gətirəcəyik deyən o böyük şəxsiyyətin, o böyük ideyalarının gerçəkləşməsi üçün gerçəkdən də səmimi şəkildə təşkilatlanaraq mübarizə aparmaq lazımdır. Bütün bu 29 ildə başımıza gələnlər bizə dəfələrlə sübut eləməlidir. Kim ki bizə asan, zəhmətsiz, təşkilatlanmadan, mübarizə aparmadan, fədakarlıq etmədən rifah vəd eləyir, problemlərin həllini vəd eləyir. O bizi aldadır. Nəhayət biz nəticə çıxardaq. Bizi mübarizə aparmadan, fədakarlıq etmədən o böyük amallara kimsə yetişdirə bilməz. Ona görə də bu günləri bizim dövlətimizin qurucusu Böyük Rəsulzadəyə və onun ən böyük ardıcılı olan Böyük Əbülfəz Elçibəyə bu yola, bu milli demokratik yola sədaqətimiz onda ifadə olunmalıdır ki, Azərbaycana sədaqətimiz onda ifadə olunmalıdır ki, biz artıq yetər deyək, məsuliyyəti bir-birimizin üzərinə atmaqdan usanaq. Qoy mənim əlimlə olmasın, kimsə eləsin. Mənim ailəm var, mənim problemim var, mən eləyə bilmərəm, mən fədakarlıq eləyə bilmərəm deməkdən biz əl çəkək, hamılıqla əlimizi qoyaq daşın altına. Bugün məmnunluqla deyirəm, Böyük Elçibəyin hüzurunda deyirəm, sədri olduğun təşkilat yolundadır. Bütün məhrumiyyətlərə rəğmən, bütün fədakarlıqları göstərir, amma büdrəmir, diş duruşunu qoruyub saxlayıb, sıralarından çoxlu sayda həbslər verib, olmazın əziyyətini çəkib bu insanlar, amma bu yolda büdrəməyiblər. Bu ölkədə kimlər ki, istəyir ki, Rəsulzadə Elçibəy ideyaları yenidən bərqərar olsun, Azərbaycanda yenidən xalq tərəfindən seçilmiş hakimiyyətlər olsun, elə hakimiyyətlər olsun ki, xalqın bir manatına da əyri baxmasın, o insanların hamısını təşkilatımıza dəvət eləyirəm. Təşkilatlanmağa dəvət eləyirəm. Əgər hər hansı bir səbəbdən bizimlə olmaq istəmirsinizsə, özünüz təşkilatlanın. Amma yetər ki, təşkilatlanın. Yetər ki, sadəcə gözləməklə ya da kiminsə sehirli çubuğu ilə bu ölkənin dəyişəcəyinə inanmayın, özünüzü aldatmayın. Biz bir dəfə özümüzü aldatdıq. Biz bir dəfə o nağıllara inandıq. O sehirli çubuğun ölkənin problemlərini həll eləyəcəyinə inandıq və 29 ildə onun əziyyətini çəkirik. Bizim daha yeni-yeni nağıllara inanmağa haqqımız yoxdur. Çarə nədir? Bu böyük şəxsiyyətin ruhunu şad eləməyin yolu nədir? Təşkilatlanmaq, mübariz olmaq, ölkənə, dövlətinə sahib çıxmaq və günün birində o böyük şəxsiyyətin də arzuladığı demokratik Azərbaycanı quraraq bura qürurla gəlmək və artıq böyük şəxsiyyət sənin ideyaların Azərbaycanda bərqərar olduğu
ruhun şad olsun diyebilmek onun için ne lazımdı? Hamlıqla mübarizə lazımdı. Sağ olun ki gelmişsiniz. Sağ olun ki elçibəyə dəyər verirsiniz. Və ümid edirəm ki hər biriniz əlinizdən gələn eləyəcəksiniz ki o böyük insanın ruhu gerçəkdən də şad olsun. Allah rəhmət eləsin böyük bəy. Bu günlerin Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri keçmiş sədri Əlifəz İlçibəy məzarı başında anılır. O Azərbaycanın ilk prezidenti olubdur və Milli Azadlıq Hərəkatına önderliği edib, başçılıq edib. 88-ci ildə başlamış Azadlıq Hərəkatı 90-cı illərdə Azərbaycanın müstəqili ilə tamamlanmışdır və 92-ci ildə Azərbaycan Xalq Cəbhəsi Partiyası hakimiyyətə gəlib və bir il hakimiyyətdən sonra onlar hakimiyyətini itiribdir. Hörmətli kanal 13-ün izləyiciləri, hazırda Azərbaycan Xalq Cəbhəsi və Milli Şura Əlifəz İlçibəyin məzarını ziyarət etdi. Biz de bizə görə hər birinizə təşəkkür edirik. Biz deməyə davam edilən son məlumatları bizim Facebook, eləcə də YouTube portalından ala bilərsiniz. Bəyənib və paylaşmağı unutmayın.